Müasir dövrün müharibəsində qələbənin təməlində güclü silahlanma dayanır. Bugün düşmənlə müqayisədə əlində daha müasir və daha effektiv silahlar cəmləyən Azərbaycan ordusu daha güclü görünür. 2016-cı ilin aprel ayında yaşanan 4 günlük müharibə vaxtı bu silahların kiçik bir hissəsini işə salan Azərbaycan ordusu düşmənin təxribatının qarşısını qısa vaxtda kəsməyi bacardı. Bu günə dək olan videolarda Harop, TOS-1A və Barak 8-dən danışmışdıq. Bu dəfə isə ordumuzun istifadəsində olan daha bir müasir silah, Spike tank əleyhinə idarə olunan raket kompleksi haqqında məlumat verəcəyik. Ancaq əvvəlcə, kanala abunə deyilsinizsə, elə indi videonun aşağısındakı abunə ol düyməsinə klik edin. Azərbaycan ordusunun silahları Spike raket kompleksi. Spike İsrail istehsalı 4-cü nəsil daşına bilən atəş aç unut prinsipi ilə işləyən tank əleyhinə idarə olunan raket kompleksidir. İsrailin Rafael şirkəti tərəfindən istehsal olunur. 2016-cı ilin məlumatlarına əsasən, Spike ailəsinə aid təqribən 25600 raket 25 ölkəyə satılıb ki, bu ölkələrdən biri də Azərbaycandır. Ordumuz aprel döyüşlərində bu raket kompleksinin xidmətindən uğurla yararlanıb. Ölkəmizlə yanaşı Almanya, Hindistan, Türkiyə, İtaliya, Cənubi Koreya, Böyük Britaniya və İspaniya kimi ölkələr də Spike-dan istifadə edir. Raket hədəfi avtonom şəkildə və ya operatorun nişan alması ilə də vura bilir. İkinci halda, raketin operator pultuna göndərdiyi video siqnal əsasında qərar qəbul edir. Operator artıq havada olan raketin uçuşunu korrektə edə bilər. Görünməyən hədəflərə zərbə endirmək üçün raketə əlavə informasiya daxil olmalıdır. Spike raketləri bir neçə variantda istehsal olunur. Spike SR Spike ailəsinin ən kiçik nümayəndəsi daşınan Spike SR kompleksidir. Raketin buraxılışı tank əleyhinə qumbar atanlar kimi çiyin üstündən edilir. Silahın qısa məsafəli versiyası 2012-ci ildə təqdim olunub. Çəkisi 9,8 kg olan bu raket minimum 50 metr, maksimum 1,5 km arasında yerləşən hədəfləri məhv etmək üçün nəzərdə tutulub. 2016-cı ilin mayında Rafael şirkəti bu silahı özünün ilk xarici müştərisinə satıb. Spike MR Orta məsafəli versiya olan bu raket əsas modelə daha yaxındır. 14 kg çəkisi olan bu raket minimum 200 metr, maksimum 2500 metr məsafədə yerləşən hədəfləri məhv etmək üçün nəzərdə tutulub. Əsasən xüsusi təyinatlar tərəfindən istifadə olunur. Spike LR Raketin uzun məsafəli versiyasının çəkisi 14 kg, ümumi sistemin çəkisi isə 45 kg-dan azdır. Maksimum atış məsafəsi 4 km olan bu raket əsasən piyada qoşun tərəfindən istifadə olunur və ya yüngül döyüş maşınlarının üzərinə quraşdırıla bilər. Zirehi dəlmə qabiliyyəti 700 mm-dən çoxdur. 2014-cü ilin əvvəllərində Rafael şirkəti bu variantın atış məsafəsinin 5 km qaldırıldığını və yüngül helikopterə quraşdırmağın da mümkün olacağını açıqlayıb. Spike Ear Silahın ekstra uzun məsafəli versiyasıdır. Həmçinin NT Dandy və ya NT D olaraq da tanınır. Atış məsafəsi minimum 400 metr, maksimum 8 km təşkil edir. Adətən maşınların üzərində quraşdırılan bu sistem digərlərindən daha ağır olması və diametrinin daha böyük olması ilə fərqlənir. Raketin bu variantı piyadalar, yüngül zirehli maşınlar və helikopterə quraşdırıla bilər. Raketin çəkisi 34 kg, buraxıcı qurğunun çəkisi 30 kg-dır. Helikopter versiyasının çəkisi isə 55 kg təşkil edir. Zirehi dəlmə qabiliyyəti 1000 mm-dir. Spike Enelos Ultra uzun məsafəli bu raketin maksimum atış məsafəsi 25 km-dir. Görüş zonasından uzaqda qalan hədəfləri vurmaq üçün nəzərdə tutulub. Spike-ın digər variantlarından nəzərə çarpacaq dərəcədə böyük olan bu variantın ümumi çəkisi təqribən 70 kg-dır. Hədəfi 95% dəqiqliklə vuran Spike Enelos həm yerdən, həm də helikopterdən atıla bilər. Raketlərdə kumulyativ, yaxud fuqas tipli döyüş başlığından istifadə oluna bilər. Kod adı Tamuz olan ilk variant 1981-ci ildə xidmətə daxil edilsə də, 2011-ci ilə qədər ictimaiyyətə təqdim olunmayıb. Mini Spike 2 sentyabr 2009-cu ildə Spike ailəsinin yeni üzvü olan Mini Spike təqdim olundu. Əsasən şəhər döyüşləri üçün hazırlanmış bu variantın atış məsafəsi 1,3-1,5 km arasındadır. 2016-cı ildən etibarən bu variantın istehsalı dayandırılıb.